içerisinde biz onlara ses sesi kaldırır. Bir de hakimiyet olur, bir de kurulmuş olur, bir de sistem olur. Sakit diyormuşum tamaşa edeyim. Anı, 20 yıl içeri. Nece? Kaşıkları söyledim. Ben de diyorum maksiram o yanında. Görsüz. Niye? Buradan olmaz. Keçedim de köklüğüme bakma. Keçedim. Narat olma. Valla keçedim. Ben de onu kimseye ya onu alacağız haber ben. Ona neye alacağız haber? Onu niye görsüz? Ha, gel fırlam geldim. Evde okuldan keçedim. Yaşasın İlham Əliyev. Yaşasın İlham Əliyev. İndiki nə qayrır? 26 ildir niyə almır Qarabağı? Niyə almır? Neyniyir? İlham sənə təzə vəzifə verəcək. Aftaba tutar. Tutarsan. Cəmat hər şeyi gözü görür. İlham Əliyev. Balalarımız evdə acdır. Uşaq pulu versin. Haradadır sizin əli kərimli? Niyə vermir uşaq pulu? Balalarım evdə xəstədir. Niyə vermir? Niyə vermir uşaq pulu? Versin uşaq pulu. Artist deyəm orada. Gəl cəmatın yanında deyəm. Şərəfsiz. Satılmış. Əli Kərim İbrəs məni çağırsın debata. Mən onun suallarına cavab verməyə hazıram. Siz də iştirak edin onda. Maksud bəy, siz sinirsiniz ki, hal-hazırda təksiz. Mən? Təksiz bəy, sizdən başqa işin bəlli. Xəbəriniz var? Mən sizə bir suallığa cavab verəcəm. Qardaş, görüncə iki dəfə devalimaz yox. Yox, mən sizə sual verdim. Siz sinirsiniz, təksiniz. 50 qardaşım, cavab verəcəm. 15 pasavətdən... Siz görmez, bak, öyrədəm ya. 15... Passovet dövründən ən yaxşı yaşayan Azərbaycandır. Yaşasın İlham Əliyev! Yaşasın İlham Əliyev! İlhamla Qarabağa doğru! İlham Əliyev! Yaşasın İlham Əliyev! Yaşasın İlham Əliyev! Yaşasın İlham Əliyev! Siz bularsınız bu! Tək mənə! Siz bularsınız! Siz bularsınız bu. Hamımızı Avropadan maliyyələşdirirlər. Hamımızı. Olmuyor.
Boşalt, boşalt buranı, boşalt. Boşalt buranı. Kes, kes. Boşalt. Yani buradan keçek. Aksakal, kes. Sarayda alıcan geldi zaman. Kes, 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 kes. Kes. Vurur bu millet ağzına. Rıza rahatsızından kovur. Ne baş verdin? Neye göre hapis olundur? Ne sana tersiz? Ne sana tersiz? İçeriden ne sana tersiz? At soyad! At soyad! At soyad! Elbis dur! Hayır, kes beni. Kes o tarafa. Onda yıkal. Ha, gel, gel. Onu sakın yapma. Güzel ev eğlence bir. Birinci de. Sabir parkında. İndi də burada bir nəfər maşını saxladı. Qaça-qaça gəldi. O iki zibil yeşiyini açırdı. Çünki burada piket keçirdilər. İndi çıxıb ekranlardan, televiziyalardan deyəcəklər ki, Yulia bu yeşikləri
şəhərdə dağda piketçilərlə. Amma bunun piketçilərlə heç bir əlaqəsi yoxdur. Təxribat törədən bir qrup hakimiyyətinin adamıdır. Şəhərə salıbdır. Bu cürə hadisələr eləyirlər ki, müxalifətçilərin ayağına yazsınlar. Dediyim odur ki, yəni bilinsin, harada bir yeşik, zibil yeşik və yaxud da hansısa bir yer dağılıbsa, onu hakimiyyətin, cəmatın arasında saldığı adamlar eləyirdi. Çünki bu hadisələr bizim gözümüzün qarşısında oldu. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.